Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyun ayının 15-i 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə mal sahibinin dediyinə görə 3-cü qarna təmiz simental dişi balalı bir inək satılır. Mal sahibi qeyd elə ki, mal gördüyünüz kimi təzə doğub. Hal-hazırda bulaması 27-28 litrdir. Mal sahibi qeyd elədi ki, kim almaq istəyirsə gəlsin qapımda sağsın, yoxlasın, aparsın. Qiyməti 7000 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonudur. Mal çox iri bir maldır. Telefon da hələ biraz balaca düşüb. Buyurun baxın əziz qardaşlar. Kim almaq istəyirsə gedib yerində də sağıb, yoxlayıb ala bilər. Maşallah olsun, mala söz yoxdur. Buyurun baxın, almaq istəyənlər əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Ünvan Cəllabad rayonu.